Real döyüş qabiliyyəti olan Ukraynalılar həbsdən azad olunacaq və qaynar döyüş bölgələrində günahlarını kompensasiya edəcəklər. Bunu Ukrayna Prezidenti Volodymyr Zelenski növbəti video müraciətində bildirib. Onun sözlərinə görə işğalçıya qarşı mübarizəyə qoşulmaq istəyənlər bunu etməlidir. Bu qərar mənfi qəbul edilməyib. Bu, müdafiəmiz baxımından da faydalıdır. Bundan başqa, antiterror əməliyyatının iştirakçılarına tətbiq edilən sanksiyalar ləğv olunacaq deyə Prezident əlavə edib. Qeyd edək ki, artıq 5-ci gündür ki, Rusiya ordusu Ukrayna ərazisinə daxil olub. Paytaxt Kiyevdə daxil olmaqla ölkənin bir çox şəhərlərində partlayışlar baş verir. Hər iki tərəfdən itkilər var.